Salam, hörmətli və dəyərli kanal izləyicilərim, zəhmət olmasa xeyir olsun. Bu gün sizə Masaza kəsəbəsində marşrut dayanacağına yaxın, gözəl bir ərazidə xudmani səliqəli əla bir həyət evin təqdim edəcəm. Hörmətli izləyicilərim, ki, gördüyünüz bu gözəl evin qiyməti cəmi 33500 manata təqdim olunur. Gördüyünüz kimi bu formada ə, küçəsidir. Həyətinə yəni bir maşın sığa bilər. Gördüyünüz kimi bu formada xarici görünüşü hörmətli izləyicilərim, burada həyətdə kombi aparatının yeridir əyət nə bax gördüyünüz kimi bu formada ən yəni, rahat stol üstü qoyub oturmaq mümkündür. Alt hissəsində olan sərzəmsi də gördüyünüz kimi yerdən 4 daş kürsüdədir. Bax bu formada da sərgiə şəkildə xarici görünüşü var. Hörmətli izləyicilər, evin ümumi də 2 otağı var, 2 otaqdan ibarətdir. Bütün kommunalları, yəni ərazidə bütün kommunallar var. İlk növbədə daxil olur evin qonaq otağını sizə göstərək. Bax bu formada belə bir, bir gözəl qonaq otağı var. Hal-hazırda eee elektrik enerjisi olmadığını. Güdük sim orada ə, gözəl işıqlar da qoyulub. Çox səliqəli, gözəl bir evdir. Hörmətli izləyicilərim, nəzərdə tutmaq istəyirəm ki, ərazidə bütün kommunallar var. Qaz, su, işıq daimidir. Eee batareyamız burada növbətçi otağıdır. Hansı ki, yataq otağı kimi nəzərdə tutulmuş otaqdır. Və burada bir ev hamam otağıdır və burada da belə bir mətbəxdir. Hörmətli izləyicilərimiz, evin qiymətini təkrər-qeyd edəndə ki, qiymət 34500 manatdır. Evin yəni sol tərəfində də dəyəncəyə çıxışı var, sağ tərəfdə dəyəncəyə çıxmaq mümkündür. Və ərazı olaraq da yəni bütün yaşayış abidələrinə zəngin olan bir ərazidir və onu da qeyd edim ki, hörmətli izləyicilərimiz bax görürsünüz ki, burada girişdə burada şkaflıq üçün yer qoyulub ki, yəni burada ayaqqabı şkafi və yaxud da digər şkaflar və yaxud da digər məişət əşyaları yerləşdirmək mümkündür. Gözəl günün üçün təşəkkürlər və rəzalı çatdırmaq istəyirəm ki, naqçatlıq, naq çəkildə real olacağı qiymətdə endirib olunacaq. Gözəl günün üçün təşəkkürlər.